Ermənistanın baş naziri Nikol Paşinyan noyabrın 23-ü saat 20:00-da Facebook səhifəsindən canlı mətbuat konferansı keçirəcək. Bu barədə Nikol Paşinyan Facebook səhifəsində məlumat verib. O mətbuat konferansında kütləvi informasiya vasitələrinin və qeyri-hökumət təşkilatları təmsilçilərinin suallarına cavablandıracağını bildirib. Ermənistanın baş naziri mətbuat konferansının 1 saat yarım 2 saat davam edəcəyini bildirib. Qeyd edək ki, bugün səhər saatlarından etibarən Ermənistanda etiraz aksiyaları başlayıb. Saat 17:00-da isə İrəvanın Respublika meydanında mitinq keçirilməsi nəzərdə tutulur.